Müasir dövrdə gözü ilə bağlı problem yaşamayanlar çox azdır. Göz quruluğu niyə yaranır və onu aradan qaldırmasaq, hansı fəsadlara gətirib çıxara bilər? Bu barədə Ege Hospitalın peşəkar oftalmoloq cərrahı Mehmet Atakan danışacaq. Gözümüzü məhv edən amillər hansılardır? Göz bəbəyinin rənginin dəyişməsi körlüğa səbəb ola bilər. Gözdə olan hansısa qaşıntı, allergiya əlaməti ola bilərmi? Və eyni zamanda görməni yaxşılaşdıran qidalar hansılardır? Bunların hamısından danışacağıq. Yaşamaq gözəldir də, hər birinizi gözləyəcəyik.